Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərləri izləyirsiniz. Sizinlə studiyada mənəm Günel İbadova. Bu gün ölkəmizdə və dünyada baş verən ən son tibbi yenilikləri izləyəcəyik. Ölkə gündəmi bu xəbərlə sarsılıb. Gecə saatlarında, hətta səhərə yaxın Respublika Perinatal Mərkəzində yanğın olub və bu yanğının nəticəsində 4 körpə artıq həyatını itirib və hazırda 6 körpənin də vəziyyəti heç də qənayət bəxş deyil. Bu gün baş verən dəhşətli yanğınla bağlı təbibin icraçı direktorunun müavini Anar İsrafilov klinik tibbi mərkəzdə jurnalistlər üçün xüsusi brifinq keçirilib. Detalları izləyəcəyik. Respublika perinatal mərkəzində baş vermiş yanğın hadisəsi ilə bağlı tərəf tərəfindən xəstələrin dərhal təxliyəsi də başlanılmışdır nəzərinizə çatdırıram ki, 60 uşaq təbib təbi ilə 6 tip müəssəsəsinə təhvil verilmişdi. Həmin uşaqlar, həmin uşaqların yanıq əsərləri və yaxud üstünə boğulma diaqnozları yoxdur. Nəzərinizə çatdırıram ki, Respublika Perinatoloji Mərkəzi 3-ci səviyyəli doğumluq tibb müəssəsəsidir və burdakı uşaqlar ə, ya vaxtından əvvəl doğulmuş uşaqlardır, ya öncədən ə, yanaşı gedən patologiyaları olan uşaqlardır və təhlilə bağlı hər hansı bir ağırlaşma faktı baş verməmişdir. Hazırda ə, vəziyyətləri stabildir. Ə, təbibin icrası direktorunun Cənab Gülğərqur barımın tapşırıqına əsasən həm Respublika Perinatoloji Mərkəzinin həkimləri, həm ə, təbibin adi qaydədə struktur bölmələrinin əməkdaşları həmin tibb müəssisələrinə göndərilibl və xəstələrin vəziyyəti tam nəzarətdədir. İstər dərmo preparatları tərəfindən, istər ə avadanlıq tərəfindən istər onların qidalanması tərəfindən heç bir problemimiz yoxdur və müalicələri davam etdirilir. 9 yanvar 2024-cü il saat 03:35-də Bakı şəhəri Xətay rayonu Yusuf Səfərov küçəsində yerləşən Respublika Perinatal Mərkəzində yanğın hadisəsi baş verib. Medikalmedia.az xəbər verir ki, yanğın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Respublika təcili və təxirəsalınmaz tibbi yardım mərkəzinin briqadaları hadisə yerinə cəlb olunub. Xəstəxananın müvafiq şöbəsində müalicə alanların təhlükəsiz şəkildə təxliyəsi həyata keçirilir. Yeni doğulmuşlar, hamil vəzahi qadınlar təhlükəsizlik tədbirləri çərçivəsində Təbbin tabeliyindəki digər tibb müəssəələrinə təxliyə olunur. İndiyədək 50-yə qədər pasiyentin təxliyəsi reallaşıb. Onların çərəsində yeni doğulmuşlar, hamilə vəzahi qadınlar var. Yağın nəticəsində xəsarət alan olmayıb. Bir nəfər Respublika Perinatal Mərkəzinin mühafizəçisi tüstüdən zəhərlənmə səbəbiylə klinik tibbi mərkəzin toksikologiya şöbəsinə hospitalizasiya olunub. Ona zəruri tibbi xidmət göstərilir. Təbib rəhbərliyi hadisə yerindədir. Qeyd edək ki, hazırda təxliyə prosesi davam edir. İlkin ehtimala görə yanğının səbəbi qısa qapanmadır. Ekranda da gördüyünüz kimi bu kadrlar insanda dəhşət doğurur. Sevinç içərisində dünyaya yeni uşaq gətirmisən, övlad gətirmisən, amma nəticə itibarı ilə belə bir fəcə ilə üzləşirsən. Bütün ölkə gündəmini sarsıdan bu xəbərin detallarını izləyək. Respublika Perinatoloji mərkəzində baş vermiş yanğınla bağlı cinayət işi başlanılıb. Başprokurorluq Fövqəladə hallar Nazirliyi və Təbib Birgə məlumat yayıb. Məlumatda bildirilir ki, Respublika Perinatoloji mərkəzində baş vermiş yanğınla bağlı cinayət işi başlanılıb. Bildirilib ki, Bakı şəhəri Xətay rayonu Yusuf Səfarov küçəsində yerləşən Respublika Perinatoloji mərkəzində baş vermiş yanğın Fövqəladə hallar Daxili İşlər Nazirliklərinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Adiyyəti dövlət qurumlarının koordinasiyalı və operativ fəaliyyəti nəticəsində mərkəz də olan şəxslər təxliyə olunub. Başprokurorluğun rəhbər vəzifəli şəxslərinin iştiraki ilə hadisə yerinin müayinəsi aparılıb. Eləcə də zəruri və təxirə salınmaz istintaq hərəkətləri həyata keçirilib. Qeyd edilib ki, mərkəzin yenidoldurulmuşların intensiv terapiya şöbəsində müalicə olan 4 uşağın meydi aşkar olunub. Fakta görə Başprokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225.3, 314.3 maddələri ilə cinayət işi başlanılıb. Hadisə ilə əlaqədar vəfat edənlərin ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı Verir, xəsarət alanların tezliklə sağalmasını arzulayırıq. 2015-ci il təvəllüdlü Ömər Heydərov bu gün Qızılcadan dünyasını dəyişib. Uşaqlarınızı qoruyun. Peyvəndləri mütləq vurdurun, hörmətli valideynlər. Bu Qızılcanın uşaqlarımızın, övladlarımızın həyatına son verməyi dayandıraraq Yenicə təmirdən çıxan Sabunçu mərkəzi xəstəxanasında qeyri-adi əməliyyat icra olunub. Həmin əməliyyatın detallarını sujetimizdə istəyirik. Sabunçu Tibb Mərkəzinin yeni təmir olunan əməliyyat blokunda ilk beyin əməliyyatı həyata keçirilib. Medicalmedia.az xəbər verir ki, ağır yol nəqliyyat hadisəsi nəticəsində başın sol gecyah nahiyəsindən ağır xəsarət alan 2000-ci il təvəllüdlü xəstəyə alın nahiyəsinin 20 millimetrlik epidural hematoma, sol gecyah və təpə paylarının kontuziyası diaqnozu qoyulub. Əməliyyat uzman neyrocərrah Said Mərcan tərəfindən uğurla icra olunub. Hazırda pasiyentin müalicəsi cərrahiyyə profili reanimasiya şöbə ində davam etdirilir. Vəziyyəti stabildir. Ağır peyintra alınması ilə dünyaya gələn körpə başqa bir körpənin həyatını xilas etdi. Düşünmək və bunu təsəvvür eləmək bir qədər çətindir, amma məsələ burasındadır ki, yeni doğulan qüsurlu körpənin həyatı bitsə də, başqa birinin həyatına zəmin yaradıb və onun ürəyi başqa birinə nəql edilib detallar izləyəcək. Alimlər tibbi praktikada ilk dəfə olaraq donor ürəyinin bir hissəsini yeni doğulmuş uşağa implantasiya ediblər. Unikal əməliyyatın məqsədi körpənin ürəyinə onunla birlikdə böyüyəcək aorta və ağciyər qapaqlarının quraşdırılması olub. Bunun üçün cərrahlar ürəyin bütün hissəsini deyil, yalnız bir hissəsini köçürüblər. Donor isə çox ağır beyinzədəsi ilə doğulan başqa bir körpə idi. Həkimlər əməliyyatdan sonra ürəyin fəaliyyəti bərpa olan uşağı 1 il nəzarətdə saxlayıblar və bu barədə ictimaiyyətə xəbər verməyib. Sonda eksperimental əməliyyatı uğurlu hesab ediblər. Bu uşaqda qismən ürək transplantasiyası 1 yaşında yaxşı nəticə ilə böyüyən ürək qapağı implantını təmin edib. Ürəyin qismən transplantasiyası yenidən doğulmuş ürək qapağı disfunksiyası ilə müalicəni yaxşılaşdıra bilib. Bu heyrətamiz tibbi nailiyyət ürək çatışmazlığı və anadan gəlmə ürək qüsurları olan uşaqların müalicəsində yeni perspektivlər açır. Meyvə və tərəvəz insan sağlamlığı üçün çox vacibdir, amma bir tərəvəz var ki, onu səhər tezdən yemək insan bədənində iltihab yaradır. Baxaq görək səhər hansı qidanı qəbul etmək olmaz. Mütəxəssislər səhər yeməyi üçün ən təhlükəli səhər yeməyini açıqlayıb. Dietoloq Daryl Coffee bildirib ki, səhər yeməyi üçün ən təhlükəli qida banandır. Onun sözlərinə görə bu meyvənin tərkibindəki fruktozanın yüksək olması qanda şəkərin səviyyəsinin sürətlə artmasına səbəb olur. Bundan əlavə şəkər səviyyəsinin sürətli şəkildə artıb və azalmasından sonra insan özünü yorğun hiss edir və konsentrasiyasını itirir. Banan yeməyin digər mənfi nəticəsi hiperasidləşmədir. Həzm prosesində meyvənin tərkibindəki şəkər fermentlər mekləşərək spirtə çevrilir. Ortaya çıxan turşular iltihaba səbəb ola bilər. Mədə yanmasından əziyyət çəkirsinizsə, o zaman bu sujetimiz məhz sizin üçün hesablanıb. Əgər ev şəraitində mədənizin sağalmağını istəyirsinizsə, diqqətlə bizi izləyin. Baxın görün hansı evdə olan bir məhsulla özünüzü sağalda bilərsiniz. Mədə yanması ümumi şikayətdir. Xüsusilə yeməkdən sonra mədədə və mədənin yuxarı tərəfində yerləşən qida borusunda yanma şikayətləri tez-tez təkrarlanırsa, deməli həzm sistemində narahatlıqlar var. Evdə mədə yanması sadə üsullarla necə müalicə edilə bilər? Kətan toxumunu dəmləməsi necə mərc oluna bilər? Mütəxəssislər kətan toxumu dəmləməsini məsləhət görür. Yarım stəkan qaynar suya 2 xörək qaşığı kətan toxumu 2-3 saat dəmləndikdən sonra süzülür. Mədə yanması axşam saatlarında əmələ gəlirsə, yatmaməyə Sonra əvvəl yarım stəkan bu dəmlənmiş məhlulu qızdırıb içmək gərəkdi. Bu resept mədə frazının artan intensivliyi üçün də təsirlidir. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini səhiyyə kanalında izləməyə davam edin. Şərh yazmağa da xəsislik etməyin, çünki sizin yazdığınız hər cümlə bizə motivasiyadır. TikTok səhifəmizdə dünən 4-cü milyonluq videomuz oldu. Bunun üçün də sizə xüsusi təşəkkür edirik. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.